Beni söylüyor. Che cosa porti? Dove viene? Dove vai? Bellissimo, ma bene. Senin karikatüran var, kinoda varsan, kitapların var, jurnalların var, blogların var, Instagram'da falan. Hansı önemlidir indiki mərhələdə? Ata olmaq. Mən bu dəfələr demişəm, məndən soruşurlar ki, ən yaxın olan peşəm hansıdır. Mən deyirəm, son 20 ildə ata. Düzdür, mən blogerliyinə məşğulam, kitab nəşirləyirəm, kinoya çəkilirdim. KVN oyunu vesaire çadalamız. Ama bana en yakın olan ata olmağıdır. Ata peşesi. Ondan indi həzz alıram. Ve Allah'a dua edelim ki, Allah Teala mənə kismet eləsin. Baba olum ve hemen o prosedurlar bir 20 ildə Allah kismet eləsin. Keçim nəvələrimle. Nəvələrimi kinoya aparım. Nəvələrimi şekil çekmeye örgədim. Yazı yazmaya, jurnalist kimi, kitab nəşirləməyə. Divar gazeti vesaire diye ben neleri keçmişim hayatımda onları istedim. Tədbiq eləyim ve hayata keçirəm. Bugünkü peşem budur. Hətta benim övladlarım balaca olanda evi təmir eləyəndə gəlib onlarla məsləhətləşirdim. Bir kız bir oğlandı hə? Bəli. Tərbiyələrində fərq var? Yox. Onlara yanaşmada? Yox. Nəyəsə icazə verib qadağan eləməkdə? Biz o mərhələlərə keçmişik. Mən heç vaxt deməmişəm, bunu olar, bunu olmaz. Seçim vermişəm. Necə mənim atam demokrat olub, mən də elə demokrat olub. Polis ata demokrat olub. Atam birinci peşəsi müəllim olub. 190 sayılı məktəbdə. Demək, ata demokratıdır. Ata da demokrat idi. 189 sayılı məktəbin müəllimləri demokrat idi. Mən çox azad bir ailədə böyümüşəm. Və o azadlığım indi hiss olunur ki, bu günlərə sizin verilişdə rahat oturmuşam. Mən əgər o tərbiyəni almasaydım, mən sıxılacaqdım. Və veriliş başlayanda siz məndən soruşanda ki, sizlə narışlıq, sənlə, mən deyim ki, sənlə. Bu da demokratiyadan irəliyə, bu da daxili azadlıqdan irəliyə ki, məndə o kompleks yoxdur. Bu peşənin verdiyi rahatlıqdır. Yox, bu valideynlərin heç vaxt bizə ötnəsiyyət verməyib. Deməyib ki, Bəhram, Nərmin, bunu belə etmək lazımdır. Sadəcə onlar bizə imkan yaradılar ki, biz qırağdan baxaq müşahidə elək ki, papa özünü necə apardı, mama bu zaman, bu anda nə cavab verdi. Onlar da şuuraltı insanda qalır və hərdən mən nəsə hərəkət görəndə həyatda, hansısa söz deyəndə, elə biləm daxilimdə Arif Bağırov oturub atam, o mənim yerimə cavab edir. Papa da 78-ci ildə belə cavab edmişdi, 82-də bu məclisdə belə oldu. Bunları hamısı, bu yaxınlarda çox belə əcaib bir şeylə mən üzləşdim. Üzr istəyirəm bu səmimiyyətə görə, bəlkə indi efirdə belə şeylər danışmırlar. Cümə axşamındaydım, dəfi mərasim, dəf yox, yas mərasimində birdən bir nəfərdən molla mikrofonu götürdü və elan elədi ki, bugünkü yasın mərhumə bacımızın məclisin Flənkəs müəllim Həzi Flənkəs sponsorudur. Mən ömrümə belə şey görməmişdim. Yasın sponsoru. Yasın sponsoru ki, bugünkü hələ də deyir sponsoru. Bəlkə də başqa söz deyib, dəstək olan nəsə indi. Amma hələ çıxdı ki, Flən Həzi oturub yuxarı başda bugünkü məclisin tədarikini görən bu adamdır. Mənim ağlıma rəhmətli atam gəldi və hönkür-hönkür ağladım. Çünki atam cümə axşamlara gələndə o vaxt palatqı qurmurdular Bakıda. Sovetin vaxtı icazə yox idi və evlərə gedirdilər. Və minlərlə insan olmurdu, az adam olurdu. Gəlirdi, otururdu məclisdə, girirdi mətbəxə və yaxud yataq odana. Süfrəni qaldırırdı, 25 rubul, 50 rubul. Gücü nəyə çatırdı, bağlıydı, çıb gedirdi. Axşam məclis bitəndən sonra, cəmaat dağılışandan sonra zəng vurdu evin yəsində ki, Flənkəs xan,
Orada bir şey koymuş ama o akurat ne? Götürer sordan. Ay Arif neyine dönse, ne lazım idi bu yaşlava gecen xeyri qalsın. Kişiler belə eləyirdilər, akurat ne? Səliqəli koydular. Məclisdə heç kim bilmirdi, nə xanımı utandırırdı, nə rəhmətə gedənin övladını, nə heç kimi. Qabaq Bakıda belə idi. Daha durub cüm axşamı da ya restoranda görürsən, oturursan xanımınla gəlir biri restoranda deyir. Ha Bəhram mənim, bugünkü məclisim mənli idi ya durarsan. Yaxşıdır. Mən belə şeylər görməmişdim Bakıda. İnanın mənə, bütün restoranlıq şey ki, mənim qonağımsız. Ki, bana bu cəmatı deyir ki, bugün Bəhramın restoranda hesabı mənim. Onda necə reaksiya versin? Şamaxlan bir sözü var, yola ver geçsin. Yola verirəm də. Dava eləyən dövrəm, söz qaytara bilmirəm. Mədəni insan susmalıdır məncə. Məncə susmalıdır, yola verməm. Bu, əgər bunu belə görübsə, belə de, mən onu necə dəyişə bilərəm. Mən onu disən başa salsam, düz deyim, müəyyən vaxtı mən ən zəhləm getdiyim şey həyatda məsləhət verməkdir. Amma hərdən çalışıram da öz hərəkətlərindən başa salam ki, nə etmək olar, nə etmək olmaz. Sən özü daha çox Bakılı kimi təqdim edirsən. Bakı adətən ənənəsinə yaxınsan, amma... Şəhər. Amma nənə Qarabağdandır? Qarabağda nənəm Şuşalıdır. Obru nənəm Şamaxlıdır. Babam Paskallıdır. Babası Ərdəbildən köçmüş saraydan Bakıya. Yəni, belə laf... Dəlin yetişir, biz Bakıda öyle. Hərəmiz bir tərəfdən gəlmişdi. Məndən soruşanda tarazıdır, mən sporunu istəyirəm. Mən şəhər uşağıyım. Söhbət şəhərdən gelir. Şəhər mədəniyyətin daşıyıcısı. Bəli, o mədəniyyətdən gelir. Halbuki öz kətlərimizin də, rayonlarımızın digərlərin öz mədəniyyəti olub. Yəni, mən ne şəkillər göstərə bilərəm? Baskallı babamla nənəm, paltallar, deyəsiz, bunlar haradan gəlmir? Parijda yaşayırlar. Parijdən sonra gəlib köçümlər, məskunlaşırlar Şamaxıya. Şamaxıdan problemlər yayıb ermənilərlə 15-ci ildə nənənin bacısını ermənilər təndirdə yandırıblar, orada qaçıblar Baskala. Baskalda da aclıq yaranıb 37-ci ildə gəlib məskunlaşıblar Vidadi küçəsi. Keçmiş Çırkovni təzə pir qapısının arxa hissəsində Şamaxılar məhəlləsinə. Bu nənəm gildə 18-ci ildə Şuşadan qaçıblar Bakıya. Yəni ula hamısını onu görüblər. Yəni sizin ailənizin başınıza gələn şeylərdir. Hamısı başımıza gəlib ailəmizin. Və sonra babalarım, iki babam ikisi də müharibədə iştirak edib. 41-45-də müharibədə iştirak ediblər. Atam rəhmətli Birinci Qarabağ müharibəsinin iştirakçısı olub, milisçisi kimi, çünki o vaxt yadınıza gəlir, ordumuz yox idi, milisçiləri mübarizə apardı, müharibəyə getmişdilər. Hətta mən hərdən heyfsilərəm ki, necə oldu ki, mənim iki babam o boyda faşist Almaniyasından müharibədə oldular, vuruşdular, kontujunu qayıtdılar, birisi qulağı eşitmirdi, lal olmuşdu. Qəlb qalmışdı beynində, çıxardı bilməmişlər. Atam 3-4 il müharibə getdi, gəldi müharibə, avtomat kalaşdıqda. Amma mən müharibəyə gedə bilmədim. Və bu mənim o daş ağırlıq çinimdə ömrümün axıda kimi qalacaq ki, mən niyə gedim? Çünki mən gedə bilmədim. Mən komadan təzə ayılmış adam, 26 kilo itirmiş, əlim qolum işləmir. Nəinki avtomatı mən qaçıya qalxısa bilmirdim. Evə gətirdilər. İkinci Qarabağda mən şikəst idim. Mən komadan sonra koronadan sonra mən şikəst və müharibəni mən televizorda komadan ekmo aparatından çıxmış adam idim. Mən üzr istirab sanuzola gəyib 3 metrə 25 dəqiqə çatdı. Mən cəbhəyə necə gedə bilərdim. Ona görə məndə ağrı qalıb və hər dəfə mən şəhidlərə göndə halım pis olur. Bəs birinci Qarabağa da alınmadı? İki onda uşaq idim. Mən necə 17-18 yaşımız vardı, atam da müharibədəydi, ailədən də bir nəfər gedirdi, mən anamla bacımla qalmışdım. Onda nə, onda mən ağlım heç kəsmirdi. Ona görə o, məndə həmişə ömür boyu qalacaq o. İkinci Qarabağ müharibəsində sənə ən çox toxunan, ən çox dəyən nə oldu, nə təsir elədi? Şəhidlərimiz, cavan-cavan uşaqlar getdi.
Bu da müharibənin qanunda getməlidir ki, qalan 10 milyon yaşasın. Bu da Allah Taala'nın qanunudur. Mümkün deyil. Amma sağ olsun cənab prezident ki, itkilərimiz çox az oldu. Biz qalib xalqıq və o dedi ki, bizə qələbə yaraşan millətik. Və bu günlərdə biz yaşayırıq, bu günləri biz irəli gedirik, biz pasiyalar xalqıq. Ən azı oturmuşuq göründə gözəl binada, Kongres Hall'un binasında. Şükürlər olsun, başımıza raket düşmür, partladımlar, eləmirlər. 44 günə məsələ həll olundu. Və bundan sonra da həll olacaq. Heç 30 il, 25 il, 10 il, 5 il bundan qabaq ağımıza da gələ bilməzdi ki, belə bir nəticə ola bilər. Bəram, indi onlar qismən bu bizim irəli sürdüyümüz 5 şərtə, hansı ki, əslində bütün dövlətlər arasında olan şərtlərdir də, yəni normal qonşuluq, normal münasibətlərin şərtləridir. Razılaşıblar. Sən necə düşünürsən? Ümumiyyətlə, dolana biləcək yollarına? Nətər eləyək, necə eləyək? Özümüzü necə alışdıraq? Deməli, mən bir sizlə düşünürəm. Ola bilsin ki, bu nəfərə gedməsin heç. Kəsib doğrayarsın. Amma vaxt gələcək, vaxt gələcək. Ola bilsin, mən onu görməyim. Yaşım çatmayacaq da o yaşa. Amma bir gün gəlib qapımızı döyəcəklər. Qapımızı. Qonşular, xaylar. Ki, bəs bağışlayın, üzr istəyirik sizdən. Və biz dövlət qura bilmədik. Biz sizinlə yaşamaq istəyirik, sizin təkibinizdə. O gün gələcək. Xankəndədəkilər, bizim vətəndaşlar. Ermənistan. Ermənistan demək istəmirəm. Qərb Azərbaycan. 15-də də onlar bizim başımıza oyun açmışdılar da, 48-də də bizim nə qədər bilirsiniz, indi 15-ci, 18-ci ildə öyrə bir 2022-dir. Artıq biz onları əzmişik. Artıq biz elə bir nöqtədəyik, bir zirvədəyik. O zirvə fəthiləmişik öz quruculuğumuzla. Azərbaycan xalqı çox istedadlı xalqı. Çox. Mən hələn bir də Azərbaycanı tanımıram ki, Rusiya köçsün və orada iş qura bilməsin. Hamısı pulludur, hamısı fərasətlidir, hamısı, demirəm hamısı, amma çoxlu 500-ə yaxın milyonçumuz var orada. Təsəvvürsünüz, 500 Azərbaycanlı rəsmi, qeyri-rəsmi. Yəni, Azərbaycanın harası apar, o işi quracaq, istəyir biznes, istəyir onkologiya mərkəzi, istəyir mədəniyyət sahə, Azərbaycanlılar da var, ermənilər də yoxdur. Ona görə qapımızı döyəcəklər, deyəcəklər ki, biz istedadlı xalqım, amma biz o sistemi sikmi yaradılmədik. Onların da milyonçuları var Rusiyada və onlar bizdən çox təhdə orada. Var, amma qura bilmirlər, Ermənistana baxın, bizə baxın. Dövlət qura bilmirlər. Dövlət qura bilmirlər də. Qapımızı döyəcəklər ki, biz bacarmırıq, biz istedadlıq, bəstəkarımız var. Müğənnimiz var, nə bilim, o var, bu var, biz bankirlərimiz var. Amma qura bilmirik də. Siz bu qurmuşsunuz, gəlin biz sizin təhkimizdə yaşayaq. Ola bizi 20-30 ildən sonra olacaq. Əgər biz ola əzə bilsək, vəzici də. Zəngəzur açılandan sonra, dəhliz, koridor. İnanın mənə, bunu nefirdə demək istəmirəm, amma onun nəticələrini görəcək. Və mən sizə söz verim, əgər bu veriliş yaşasa, İnşallah, 3 ildən, 4 ildən, 5 ildən sonra çox istəyərdim, mənə dəvət edir. Bir də bununla müzakirə edeyim, bax, gördünüz. Dəhliz açılandan sonra, 5 ildən sonra baxarsın, nələr baş verəcək. Bunu mən sizə 5 ildən sonra, Allah qismət edəsin. Müharibədə həmin o aparata qoşulmuşdun, xəstəlikdən təzə çıxmışdın. Açığı, deyim, koronavirusa yoluxmağı və hamı bildi, ona inandı da hər kəs. Bildilər ki, yoluxmuşsan, amma o qədər ağır olmağa hamı inanmırdı. Ay gedəcək, İtaliyada bunun ciyərində yaşayacaqlar. İlk dəfə də bu aparata qoşulur. Bu aparat da... Mən ilk Azərbaycanlıyam. Hansı ki, ECMO qoşdular. Yəni, bir də sağalmağın, hamı sağalmağın və normal həyata qayıtmağın insanlar üçün belə bir şey... Deyəsən, burada nəsə...
nəsə tam axıra qədər deyilmirdi vəziyyəti, ya o qədər ağır deyildi. Axı, arada bir səsin də yayıldı sənin bundan bağlı. Öz səs mənim səsimdir. Hə, aydın. Çünki mən bir həftə oldu normal idim. Uşaqlara göndərmişdim, adını çəkməyəcəm. Kıvınçdə ki, uşaqlar hər şey yaxşıdır, şov prodajar etsə, əla, super. Hər şey yaxşı olacaq, fikir eləməyəm. Sonra o paylaşıldı şəhərdə. Kim paylaşdı onu? Dedim, axı, deyə bilmərəm adını. Kıvınçlər. Hə. Həmin o səs elə yozuldu ki, şov qurub Bəhram Bağızadı. Bilirsiniz, mən artıq son 2 ildə o şeylərlə yaşamıram. Ay, kimsə nəsə dedi, ay, kimsə belə dedi. Mən maraqlıdır. Nə Facebookda, nə Instagram, kommentlər hərdən yazırlar. Onlar mənə təsir eləmir. Mən kütlənin sözünü oturup duran adam da öyle, o mənə təsir eləmir. Çünki mənim çox güclü dostum var. Çox güclü. Allah Taala. Mən anca Allah Taala'ya təvəkkülüb yaşamışam həyatda. İndi də. Bəlkə ona ya Allah Taala'nın rəhmi gəldi, mənə qaytardı bu dünyaya. Amma bir tərəfdən də mən bilirəm 100% ki, bu mənə üçün dərs idi, bu mənə üçün imtihanı idi, bu mənə üçün sınaq idi. Ki, mənim günahım olub, o günahımı ki, Allah Taala mənə tərbiyə elədi. Səncə hansı cəza, günahdır? O deyə bilmərəm də, o mənim şəxsi. Amma bilirsən? O, bilirəm, 100% bilirəm. O yüzden ki, o günah mənə aidiyyətidir, o millətə, insanlara və s. yox, özümə aid. Onu mən bilirəm. Şəxsi məsələdə olan bir günahdır. Şəxsi de o, şimdi, cavanlıq illərin günahları da yığılıb-yığılıb üstəlik. Şükür Allah, onlardan da imtina olur. İndi də günah eləyirsən? Normal insan gündə 1000 dəfə günah eləyir. Yox, bildiyin, amma bilmədiyi şeyləri bildiklərimdən 90% eləmirəm. 90%. Yəni, hərəkət olaraq? Hə, eləmirəm. Eləmirdim də. Ondan qabaq deyirəm. Köyünə cavanlıq illə yığılıb-yığılıb budistlər deyir, karma. Karmiçki sasud vardı. Doldu-doldu, sonra açdı. Belə aşandan sonra bu problem yarandı. Xəstəlikdən sonra hansısa fəsad qalıb səhhətində? Fiziki səhhətində problem yoxdur, şükürlər olsun Allaha. Belə bir anlayış var psixiatriyada, psixosomatika. Yəni, problemlər buradadır. Bir bazı qorxu əmələ gəlib, panik atakalar gəlib. O, özümdən asılı olmaq, həkimlər deyir ki, bu keçəcək də daha orqanizm 21 gün komada olan stresə düşüb. Yəni, ağ xalatda xanım görəndə başlayıram əsməyə. Həkim. Şprit görəndə, kindi gəlib mənim, baba, baxın, ayağım ucası dəsdir. Yüce mandraş tutur mən, özüm nasılı olmayan. Ümumiyyətlə, canıva görə qorxursan, canı nəzizdir. Normal insan da elə olmalıdır. Əgər mən anormal olsaydım, heyvan olsaydım, estağfurullah, infuzori olsaydım, malisko olsaydım, bez mozgu, beyin olmasaydı, bu normal instinktdə insan əlbəttə, insan qoxmalıdır, canlandır, hər şeydir, bu normaldır. Yalandan durub, yox, mən işindən qoxdum. Ancaq o dəli deyə bilər, ağılsız, düşüncəsiz, hər bu normal insan qoxur. Qoxu hissiyyatı da olmalıdır. İnsan qoxu ilə yaşamalıdır. Müəyyən şeylərdən. KVN qalıb Azərbaycanda. KVN nədir? Şən və hazır cavabları kubu. Bilmirəm, valla. Mən artıq 20 ildə oyuna məşğul olmuram. Və son 2 ildə səhniyə də çıxmıram. Bundan sonra da fikrim yoxdur çıxmağa. Bu yaxında bir jurnalist mənə soruşdu, dedi ki, niyə KVN səhnə? Yeltsin sözdə yadma çıxdı. Я устал, я ухожу. Я устал, я ухожу. Мен де йорулсам. Эсэн сөзе эч демей, эч жерде жокту. Бәлки де, деди, эле ятты калды да. О демепсе мен дейрем. Я устал, я ухожу. Неден йорулдун ки, яны? Мөхиттен, инсанлардан, сәнәттен, тамашачылардан, дедикодулардан. Бирисиз, Federico Fellini mənim ən sevdiyim rejissorlardan biri idi. Tonino Guero ilə gedirlər küçədə.
80'li senaristiyle. Görülə böyle bir afişa, Amarkort filminin afişası, posteri. Dikaz apardı. Dava vene, dava vene, beliz, mama vene. Deyir, Tonino deyir ki, Federico gel gelək, baxaq zala, mən maraqlı biz 73-cü ildə çektiğimiz film 15 ildən sonra necə baxılır, tamaşıçılara baxa. Dünyalı gel gelək baxaq da, istəmirəm. Deyir, nə olar xaric eləm. Prego, preso, mandali, cüktori, cirare. Yaxşı gəlir, ama böyle bir zala İtalya'da sinemaya. Görürler, üç nəfər oturub, dört nəfər. Biri qabağdı babulka, ortada tam, orta nesil, axırda da kızla oğlan qucaqlaşıb. Por qué? Por qué, Federico? Por qué? Niyaxı? Bu budur film, medal, priz, premiyalar, Oscar vs. 15 ildən sonra heç kim yoxdu. Zaldı. Bu budur, bak. Kongres holu zala kimi heç kim yoxdur. Üç nəfər. Federico Tonino deyir ki, знаешь почему? Потому что мой зритель умер. Mənim tamaşaçım ölüb yoxdur. Sən tamaşaçım ölüb ki? 95-ci ildə Bakı-Odessa oyunu hərdən mən baxıram. Ən sevdiyim bizim yarışmadır. Heydər Əliyev sarayında. Ən güclü çıxışımız 23 yaşım vardı. Neyim var koymuştum orada. O boyda Acesan'ı məhvələdik biz. Qalib geldi. Ve tamaşaçıları görsədəndə her defa mən kövrəyirəm. Çünkü zalda atam oturmuşdu, anam oturmuşdu, digər kıvınşıklar, vadənləri, müəllimlərim, Boris Mikhailov, Fritz Feder vs. Demek olar ki zalın 40-45%-i 50% dünyasını değişib, yoxdular. O insanlar ki, hansı ki bizim zarafatda başa düşürdü, intellektual zarafatlarımızı kabul edirdi. Odessa ilə biz elə belə zarafat elə bilməzdik, ancaq intellektual. Bıçım o azərbaycançıv, təqiqid, çomlu ev olası. Ama baxıram, eğer çtobu skrivat pod nimi svoyi svetliyi golovi. Bu sən belə... İndi bu zarafat git Heydər Əliyev sarayında, kongres holda ya fondda, orada 90% demiş. Ne demek istedi o? Zarafat ne dedi ya? Ama desem ki, bu tamaşaçım, benim tamaşaçımdır. Ben bunu istemiyorum. Ve her gün oturup külleşeceğim. Ay Allah, ben, sen plintusla aşağı düşmüşsün. Sen niye bunu eləyirsən? Ona göre ben əziyyət çekirəm. Bir tərəfdən mən başa düşürəm ki, 92-ci ilin çempionuyam, 93-cü ilin çempionuyam, 95-ci kubuk sahibiyəm, 2000-ci əsrin çempionu. Axı, mən bunları vaxtıkən eləmişəm, bu zarafatları. Yağıt, fıçıram, bal olsa sitrinayla, bu işte deputat, net, ya, asiyodur. Klasikada, akademiçki zarafatlardı. Простите, вы азербайджанец? Нет. Но тоже очень порядочный человек. Классика. Gəlin bu zarafatda elə də kim başa düşücü? Heç kim. O tamaşaçı yoxdur. Por qué, Federico, por qué? Потому что мой зритель умер. Yoxdur. Kimə mən bu zarafatda deyim? Moskvanın özündə də yoxdur. Kiyevdə də yoxdur. Tiflisdə ola bilsin, hələm qalıb. Sankt-Peterburg çox az. Olan da kövəndə baxıram. Tek problem bizdə deyir, ümumi problemdir. Dünya problemi. Yumurda. Tek yumurda yoxa hər şeydə. Janr. Hər şeydə, hər bir sənətdə, filmlərin özündə. O boyda Rus məktəbi yoxdur. Aktör məktəbi. O boyda Sovet pis yaxşı indi dövlət kimi özlər bilər. Kim də o filmlər yoxdur. Rusların filmlə baxsan, bu nədir, bayağı dəhşətə gələsən. Bizdə də kino çəkir mafiyadan. Ba, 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 bu, bu. Mafya öldü. Deyim hala bizde bir iki defa mafya olur. Ölüm olur, küçelerde atışma olur. Siz ne çekiyorsunuz? O burada kaşan bizim sujetlerimiz var. O burada son 20-30 yılda bir tane məhəbbət hakkında film çeken yok diye. Arif Babayev'in filmlerinden çeken yok diye.
şu Allah'ın son gecesi. Ha? O estetika. Estetika yani, gitti. Köhne estetika. Şu da o tezeleştirme olur. Ben şimdi insanlar birbirini sevmeyin. Ama sen yeni filmlerde çekilirsin aha. Çekilim çünkü alemi dolandırmak için ben neydim? Halturada. Başka halturada ben neydim? Başka cür ben neydim? Bir de gündemde kalmak için. Oğurluk eleyim ben, bandit değilim ben, rüşvet almıram, kayda kanunu yaşarım. Gelirim reklama çekilim orada. Başka ben neydim? Ne neydim? Ama sen dolanışın var aha. Yani dolanışım reklamlardan da. Reklamlardan da esas dolanışım. KVN'den de. Ne zavodun var, ne fabrikan var. Ne restoran var, ne kafam, ne abi. Restoran yoktu. Yok, ne hava bak restoran var. Benim hiç neyim yoktu. Benim aklım var. Dünün biz senin restoranda. Yok, benim restoranda. Bu benim sinif yoldaşım restoranda. Ben orada kömeydirim, orada kazarım. PR menajer kimi. Benim restoranım yok, benim kafam yoktu, benim çaykanım yoktu. Zavod doğrusu falan, günü ben oraya gelende hemen fikir açtım ki, nəhayət ki, Bəhram üçün nasıl bir biznes yaratdı. Ancaq intellektual beynimin məhsuluyla kazanıram. Şirkətlər mənə dəvət edir, onlar üçün proje yazıram. Şirkətdən da çəkə bilmirəm. Elə olur ki, gördüyün işdən özün fikir açtın. Bax, bayaq dediğin kimi ki, bu plintusdan aşağı, niyə eləyirəm mən bunu? Eləyirdim də, iki il də eləmirəm. Ona görə rahatım. Xəstəlikdən sonra. Xəstəlikdən sonra başlaşdım ki, bunu etmək olmaz, ona görə imtina eləmişəm. Görürsünüz, efirlərdə yoxam heç. Verilişdə gedirəm, dəvət edir, gedirəm, amma oyun, KVN, səhnə, kino, o istəmirəm. Bəlkə Vaqif Mustafayın filmini gedib çəkilərəm. Əgər oradan da yaramaz filmi, yerlə göy arası, və yaxud hər şey yaxşılıq, o səviyyədə film olsa, Vaqif müəllimi mən yox deyə bilməm, çünki o sənətdir. Hətta orada gedib çamadan da daşıya bilərəm, kömür stulu da daşıya bilərəm, mənə heç problemdir o. Məndə o kompleks yoxdur. Amma bilirəm ki, ortalığa film çıxacaq da. Film. Belə şeylər yox. Yorulmuşam ama, açıq yorulmuşam. Kim için ben eləyim? Gəlin küçüyə çıxaq, soruşaq, karikatura sözünün mənasını bilən var cəmat, cavanlar bilməyəcəklər. Bu qocalığın əlamətidir. Mən qoca, mən cavanam. Nə danışırsınız? Mənə elə gəlir ki, cavanlardan, vəziyyətdən narazı olmaq qocalıq əlamətidir. Yox, yox, yox. Hesab eləmək ki, biz indiki cavanlardan daha yaxşıydı. Uşaqlar da hoş deyirəm axı. Uşaqlarımız belədir, balaca çocuklarımız. Onlar üçün kitab bırakıram. O təzə nəsil gələcək, ha, belə olacaq. Üzr istəməyəcəm. Var idi. Yev içməyə gedəcəm. Şəhər pişiklərini. O da mənə yormuşdu. Bu da Daxil İşlər Nazirliyini. Daxil İşlər Nazirliyi yazdı xəbərlərdə ki, Bəhram Bazadan ona ixtiyarı var. Çünki o kövəncidir. Çünki onun üzrə akusu var. Mən küçədən keçən olsaydım, bəlkə də mənimlə problem ola bilərdi. Mən kimi 30 ildir peşəkar boyundan məşğul olam. Necə ki, vaxtıkən Charlie Chaplin eləyib, vaxtıkən Benny Hill ilə və s. Mən də Azərbaycanda oynamışam. Siz ona görə bizim özəlliyimiz, gözəlliyimiz ondadır ki, biz demokratik ölkədə yaşayırıq və mənə o sözü icazə verirlər deməyə. Sənə icazə verirlər, yoxsa hamıya? Hamıya. Sadəcə başqaları qorxur ona. Küçədən keçənlərə deyirsiniz, kimsə küçədən keçən olsa. Forması var da. Forma. Bir var, qışqırasan, növtü tökürsən, başı özü yandırasan. Bu o normal şeydir. Bir də var, klasik şəkildə otursan. Klasika. Federico Fellini. Sakit, rahat. Başa düşsən, başa düşsən. Başa düşməyən özü bilə. Mənə lazımdır. Əgər bu Dostoyevskini oxumayıbsa, Çexiv oxumayıbsa, Vəzirov oxumayıbsa, Anar oxumayıbsa, o mənim problemimdə, onun problemimdə. Mən neyinim? Geçsin səviyyəsini qalxsın. Əgər o mənim zarafatımı intellektual başa düşmürsə, mən neyinim? Yox, onu hamı başa düşdü orada, elə bir şey yox. Var idi, var. Elə şəhə, nə demək istəyirəm? Bu, sənin üzr videondan sonra yenə elə şeylər oldu, yenə üzr istəməklər oldu, hə? Bir müddət olmadı, 3-4 ay. Sonra təzdən başladı. İndi təzdən bərpa elədilər. Çəkəcəksən yenə? Bir tərəfdə yaxşı forma deyək o. Ki, üzr istəməklə heç olmasa 4-5 nəfəri görsədəndə digərləri o günahlardan çəkilirlər.
bir vaxt tutduyasan, öldürəsən, Allah eləməsin, salasan 15 tutduyasan. İndi kim ne istiyorsa çekirdi. Yəni, Daxili İşlər Nazirliyinin üzr videolarından sonra deyirsən, çəkindiricidir de o, hə? Məncə də bu, bəlkə ola bilsin, indi Makarenka oxuyanlar bu tərbiyə prosesinin bir növüdür. Bəlkə indi belə lazımdır. İndi ola bilsin, çekinsinler. Niyə də yox? Bir tərəfdən yaxşıdır, əgər onunla bitirirsə həyat, ki ondan sonra daha gelip 15 tutku yatmayacak, 5 il, 8 il iş vermeyeceklerse, dedi, özür istedim, daha eləmeyeceğim. Belki de bu öyle biraz İslam'a yakın bir şeydi. Dedi, bunu hiç çekindi. Özür istemek o işin, yani iş düşmeyecek demek değil de. O da var da, indi baxmayın, indi gene, gene nəsə proses gelir de, qabaq biraz pis metodlar olurdu. Allah uzağı eləsə o metodlardan. İndi daha liberaldır. Biraz liberaldır, biraz yumuşaqdır. Qanuna uyğun. Bəli. Xeyli kitabım var. 114 artıq. 114 kitabım. Ümumi. Özün yazırsan 80 neçə kitab? Ha? Özün yazırsan o. Yo. Kim yazır? Komandam. Özün, mənim vaxtım var o kadar yazmağa. Komanda. Qabaq yazırdım, qabaq çekirdim. Ama müəllif təkcə sənin adın gedir. Yo, hamısı. Bütün kitab muhakasında kim işleyib o kitabın üzərində hamısının adı var. Redaktor, korrektor, yazı, pozu, rəssam, hamısı. Mətni kim yazır? İdeyasını mən verirəm. Hə. İdeya, mozq mənəm. Necə ki, verilişin rejissoru yoxdur. O kitabın rejissoru mənəm. Hə. Mozq. Ama... Aktora deyirəm, işıqçıya deyirəm, operatora deyirəm. Qrimora ki, bunu belə qururlar da. Sən bilirsən ki, sən nə istəyirsən? Bəli, kimsə onu yazır. Bəli, ana xəttini verirəm, dramaturgiyan. Onlar da başlayırlar o skeletə əti yığmağa. Açıq, mən inanmırdım sən bunu belə deyəcəksən. Niyə? Çünki mən bilirdim ki, bu qədər kitabı yazmaq mümkün deyil. Mümkündür, qayışı mümkündür. Və, o yalancı olana bak, mən birinci ilk on kitabı... Elə bilirdim deyəcəksin ki, mən özüm yazmışam. Yox, mən yalan üç danışam. Mən naşirəm, mən yazışılıyorum. Hamısı Bəhram yazışı deyirəm, ama mən yazışı deyirəm, yazısı Anardır, yazısı Çingiz Abdullah, yazısı... Yüz qabığında sənin adın getdiyinə görə... Axı, imicdə, cəcə baxıram, bu normal bir şeydir. Uşaqlar üçün ədəbiyyat çox önəmli şeydir, mən hesab edirəm. Çünki bizdə kitablar qıtlıqdır. Bəli. Yeni kitablarda yeni... 100 kitabım var, yeni. Yox, yox. Uşaqlar üçün yeni qəhrəmanlar yaratmaq. Ənənəvə qəhrəman deyil, tıq-tıq xanım deyil. Ona da gəlib çıxıcıq da. Məlik Məhməd deyil, yeni qəhrəman. Yox, tıq-tıq xanımı da mən adaptasiya eləmişəm, müasirləşdirmişəm. Görəcəksə Allah qısa, bir aya çıxıcaq, hədiyə edəcəm sizə Allah qısa. Başqa prizma ilə baxıram. Bu işlərdə heç kim məşğul bir dəhə mən. Çerçildən soruşurdular ki, siz deyə həmişə ağır işlərə girişsiniz. Niyə? Deyə, çünki orada konkurent olmur. Mənim də konkurentlərim yoxdur. Kimin neydə lazımdır? İndi uşaqlar da məşğul olsun, kitab bıraksın. Mənim yaşından bina tikir, milyonlar qazan, bank açır, restoran. Bəhram bağlarına Allahım mənə oturup gecə gündüz komandasını kitab bırakır. O dünyada soruşsa deyiləm sizi, o kitabı bırakmış adam, başka işte məşğul olur. Uşaqlar təbii ki, mənim milletim Azərbaycan uşaqlar, savadlı olsun, insan olsun, yaxşı vətəndaş olsun. Yaddaşlara da yazırsan da özü bu minvalla, uşaqların yaddaşına yazırsan özü. O fikirləşməmişim. Cəzbaxram. O cəzbaxram gəlirdi, mən bundan sonra 70 yaş var, Allah qismet eləsə, mənim neyimə lazımdır civilcətdən bu, qoza kişi, o neyimə lazım, ora gəlirdi. Bundan sonra, onu əgər 20-30 il bundan qabaq eləsəyik, başa düşərdim. Prezidentdən danışdın ha? Də, prezidentdə bana oturmuşdu, görüşmüşdü. Paralel olan zaldı bana burada. Buradaydı görüş, kongresdə? Yox. Aha, Heydər Əliyev. Zəng vurdular mənə gecə ki, sabah səhər Heydər Əliyev mərkəzində o. Mən sabah səhər saat 8-də orada olmaq lazım. 4-5 saat ya bir 10-11 saat kalmıştı. Bilmirsin nədir məsələn? Bilmirəm nədir, xəbərim də yox. Dəvət ediblər, eləyiblər. Üzümü qıxdım, kostümü giydim. Babıçka, cənab prezidentlə görüşürdüm. İndi yəqin zalda oturacaq belə zalda.
Cənab prezident çıxış edici, əl çalıb danışdı, nədənsə, nəsə konfrans nədənsə. Ona görə hazırlıq görmürsən. Bilmirəm, nə deyəcəksən? Xəbərim yoxdur. Gəldim, gördüm, Tahir Cabir deyəm, Murad deyəm, o siz də buradasınız. Deyəm, şot üniz, onu demiyor, bunları da dəvət ediblər, mənə də. Xəbərim də yoxdur, onlar gedirmə, mən xəbər ediblər. Ki, onları da dəvət ediblər. Onlar da yəqin bilmirdi, geçirdiblər. Gəldim, gördüm, bütün Azərbaycanın qayınmaqları, ən cılızda olan arasında mən Kıvayınşik'də Sıravi bir Kıvayınşik'də mən Tahir Salahov döyürəm, Ömər Eldarov döyürəm və s. İşi bilən Allah, adını çəkir ama işi bilən. Gəldim, oturdum, bir görüm o, flənkəs çıxış elindir, flənkəs. Hamısı çıxır, mənim də təziqim 180-i 100-ə. Həyəcanla? Yox, ümumiyyətlə o moment biraz problemlər var idi səhətimdə. İki dənə kafkaflı dilimin altında bədənim əsir. Dedim, ha, mən burada danışmasam, mən cinayətkar olacağım. Öz-özümə dedim. Ki, Allah təala onu cənab prezidentə dedim, ha. Ki Allah Teala mənə üçün şans verdi və mən o şansı istifadə eləmədim. Götürdüm, mikrofonun düyməsini bastım. Dedim, cənab prezident, hörmətli cənab prezident, bu zaman mədəniyyət nazirimiz mənim mikrofonumu söndürdü. Əbülfəz Qarayev. Mən də o deputatlar olaraq, Milli Məclisdə biraz emosional mikrofonların söndürəndə yüksək səslə danışırlar. Cənab nazir, cənab nazir, xayiş edirəm mənim mikrofonumu yandırın. Bu efirə getməyib. O moment cənab prezident, mən danışmamalıydım axı. Onu da başa düşürəm ki, birdən Bəhram Bağazadır. Mən saldım qədəşliyimə, saldım, necə deyim, pasiyanarlığıma. Allah da olu mənə o moment güc verdi ki, de. Dedim, cənab prezident, orada dedim. Mənim rəhmətli atam həmişə deyib ki, aqsaqqallar ağbilçək olan yerdə danışma, sus, qulaq as. Söz versələr, onda danış. Bunu mən dedim orada. Dedim, amma üzr istəyirəm, büyünləri, o qanunu pozuram. Aqsaqqallarımızın da ağbilçəklərimizdə mən deməliyəm bunu. Çünki mənim 500,000 followerim var, izləyicim var. Və sabahları axşam xəbərlərdə gedəndə mənə yazacaqlar ki, Allah Teala sənə üçün şans yaratdı. Sən niyə bizim sözümüzü 500,000 insan və sən bizi ilə bu illər müzakirə edirdin bunu? Niyə demədin? Niyə susmuşdun? Dedim, mən bunu deməliyəm sizə. Dedi, de. Dedim ki, mən xahiş eləmirəm, bu xahiş deyil. Bu təklifdir. Təklif eləm ki, Hacı Zeynalın Tağevin heykəli Bakı şəhərində ucalsın. Soruşsuz necə? Mən bunu belə görəm, belə başladım danışmağa. Federico Fellini kimi. Gözünün qabağını kino kimi gəldi cəmatın. Çık, dedim sözümü, sustum. Üstündən yarım saat keçəndən sonra hər bir təklifi müzakirədə cənab prezident gəlib mənə üç dəfə adımı çəkdi. Bəhram, xəbərim var. Sən çox fədakar işlər görürsən. İrsimizə, məmləkətimizə. Görürəm, hər şeydən xəbərim var. Bakı və s. və s. O moment mənim gözlərim yaşardı ki, o boyda prezident, bu boyda qlobal işlər görür. Hansı bir cılız, sıravi kıvancının işlərini də görür. Sevinçdir, sevinç. Sevinirəm də. Dedi ki, get, üçlə məşğul. Hacı Zeynal Tağın heykəli Bakı səhəni ucalacaq. 1-0 Bəhramı xeyrinə, 1-0 Azərbaycan xeyrinə. Hər dəfə İçəri şəhər metrosunun qabağına keçəndə prezidentə dua edirəm ki, məni sözümü yerə salmadı, məni xalqın yanında pərt eləmədi. Dedi, gedin, eləyin. Özü də dedi ki, mənim də babamı Hacı Zeynalın Tağıyıb. Əziz Əliyev. Əziz Əliyev məktub yazıb İrivandan Bakıya ki, mən tələbəyəm, məktəb və həkim olmaq istəyirəm, yerlənmək istəyirəm. Göndərib onu Sankt-Peterburqa oxudub gəlib.
Bunu heç kim cənab prezident mi orada səsləndi, deyirəm tükürəriniz biz olur. Bu adam layiqdir. Və 44 gün müharibə göstərdi ki, şəhidlərimiz, qazilərimiz, Hacı İnamlı Tağıyevlərə müasir həyatda bizə ehtiyacımız var ki, onlar da kömək eləsin. Kiminsə operasiyasına, kiminsə ayağına, kiminsə gözünə, kiminsə hacılar, Tağıyevlər gəldilər ki, Allah, həm fond tərəfindən, həm adi insanlar. Və digərləri deyir ki, əgər bu günləri Hacı'nın heykəlini 100 ildən sonra ucaldırlarsa Bakı şəhərində, nə vaxtsa bizi də ucaldıra bilərlər. Biz də bu işləri görək, savab işləri. Bir üstünə qədər Hacı Zeynalını tağıblərimiz var, susublar. Ona görə sevinirəm. Sevinirəm ki, mən Azərbaycanlıyam. Sevinirəm ki, mən Azərbaycan Respublikasının vətəndaşıyam. Mən sevinirəm ki, cənab prezident İlham Əliyevin zamanında yaşayıram. Fəxr edirəm oyuna. Heç yerindən qorxma, işini çəkinmirəm. Və Allah ömür versin, inanın mənə, inanın mənə. Vaxt gələcək, vaxt gələcək, inanın mənə. Millətimiz rəvan günlər görəcək. Dolanışımız da belə olacaq, vaxt lazımdır. Səbirlə ən böyük problem odur ki, səbirsizlik, təmkin olmamağı, zəsiz çatma, indi olsa, indi olsa. Ama bir de səbirli olun da. 2-3 yıl bundan da ağlımıza da gəlinməzdi ki, 44 günü biz müharibə məsələsini həll edə bilərik. Şuşanı yuxuda görürdük. Konkret yuxuda görürdük də. İndi də, çox odur dolana bilmir, o yoxdur, bu çatmır. İnanın mənə, bax gələcək. 1 il, 2 il, 3 il, bəlkə dözək ki, iqtisadət də qalxandan sonra o işlər görür, mən hiss edirəm. Mən məqaləri oxuyanda söz altı məna var. Markerlər. Onları oxuyuram. Bilirəm ki, düzələcək, hər şey ona gedir. İndi acından biz kim yaşayır, acın ölür, işləməyən, işləmək istəməyən. Vallahi işləyəm. Mən də elə adam parketi gördüm, yadıma işləyəm. Mənim bir dostum var, mənə bir 10 yaş böyüdü, 60 yaşı vardı. Parket çıxdı. Aya 15 min pul qazan. Parket vura-vura. Hə, 15 min, adamlar demiş ki. 15 min qazanma, parket vura-vura. Qazanır da, bu uğramır, rüşvət alıb qazanır. Dizini qoyur 60 yaşlı kişab, çıq, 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 kvadratı ən qədər. Çünki o gəlib də o əlləri qızıldandı, işləyib öz üzərində. Bu parket çıxdı, 15 min qazanırsa, bu ən azı 40 il öz üzərində işləyib. Əgər Bəhram Bağazadədir, Proctor & Gamble şirkəti dəvət edir üz qıxmağa çəkirsə və mənə ən qədər pul verir ki, mən geyib ona özümə mənzil ala bilərəm. Rəqəmi deyə bilməzsən? 100 min. 100 min. Min bərəkət. Niyə məni? Niyə məni? Çünki mən 30 ildə üzərində işləmişəm. Mənə də 7 ilə 100 min pul verdilər. Düzdür, bütün götürəmədim o pulu. Görmədim. Çünki maaş formasını aldım. Ayda 1000-1500 manat. 7 ilə ödədilər. Gözümə göstərmədi. Könül istər ki, belə... Hədə ki, nəsə alasan da, mən onu heç nə ala bilmədim. İndiyə kimi ala bilməmişəm, nə övladdan su ev almışam, nə maşını heç nə. Çünki o pulu görmədim mən. O xırda-xırda ödəyirlər ki, elə gündəlik xərclərdir. Bəram, bu fərasətdən bayaq danışdın. Prezidentlə görüşdə 3 il bundan əvvəl baş vermişdi. Hər dəfə ağla gəlmirdi ki, şəxsən, təkcə özün üçün nəsə şəxsən. Şəxsən, o Allah Tağlı verəcək də, verir də şükür Allah. Fürsətdir də. Fürsət istədim də. Mən ölüb gecəm, heykəl qalacaq orada. Məsəl üçün, Fəxri Ad. Fəxri Ad neynirəm mə vardı da. Əgər prezident mənə deyilsə, fədakar işlə görsün, bundan yücdat ola bilər. Cəmatın 10 milyonlu xalqı yadır ki, sənə işləm xoşuna qəyə get, davam elə işləm. Bundan böyük ad ola bilər. Yaxşı Azərbaycanlının komponentlərini yığaq. Nədən ibarətdir yaxşı Azərbaycanlı? Allah qorxusu. Xof. Bu əsil. Bizim Allahdan qorxan insanlara pis şey göstərmək olmaz. Vicdandan qorxsa olar? Vicdan da olar, daxildə olar. Vicdan deyil, sovis və s. və s. və s. Kompleks şəkildə götürəm. Tək söhbət dindən gedmir, ha. Dindən şeydən gedmir, ha. Daxili qorxu. O adam injiner də ola bilər, memar da ola bilər, məmur da ola bilər, dvorlik da ola bilər. Amma qorxu var, ha. Mən bunu eləməyim.
səhər-səhər küçəyə süpürürəmsə, orada zibil qalıb, Allahdan qorxu deyə onu da yığışdırım. O ondan gelir, yəni məişət şeylərini. Bu namaz qılmağına söhbət ki, mən namaz qılanı qəbul edəmirəm. Yəni o özün üçün qılasan. Sən namaz qıla bilərsən, hələ işlər görə bilərsən ki. Bu bir. Bu bir. İkincisi, vətənpərvər. Vətənpərvər mənə üçün kimdir? Bunu dəfələrlə mən demişəm. O adam yox, həkim maykasını cırır, mitingdə qışqırır, bayrağla geliyor. Vətənpərvər mənə üçün peşəkardır. Peşəkardır, peşəkar, peşəkar. Əgər operator oturub səbirlə orada çəkilsə, mənim bacımı sreni planda, obç planda işığı düşünürsə və sabahlar o produktu verirsə televiziyada, YouTube kanalında və mən onun işindən həzz alıramsa, demək o mənim üçün vətənpərvərdir. Vacibdir. Üçüncüsü o heç də indi paralel insan keyfiyyətdə. Mənim azərbaycanlılar, mən dünyanın çox yerlərini gəzmişəm. 75 yerində olmuşam. O gün oturub tənbəllik eləmədim, saydım. Heç kim məndən inciməsin, heç kim. Mən tolerant insanam. Dünyada bütün millətləri sevirəm. Bütün konfessiyaları sevirəm. Çünki sevməyə bacaram. Amma Azərbaycan xalq kimi dünyada xalq yoxdur. Allah, belə xalq. Allah haqqı. Super xalq. Bu formada. Gələn 50'dir də yaşın. Bu il oldu. Bu il oldu. Sentyabrda oldu. 50 yaşda adam özünü necə hiss edir? Allah, super. Жизнь только начинается. Oturmuşsan, sakit. Uşu bilirsən nə var, nə yox. Müdürük, tərpənmirsən, sakit belə. Müşahidə edirsən, bu belə belə olsa. Çay sahilindəki daş kimi. Rahat. Rəndəliyibləsən, şlifovat eləyib həyatsan, uşu sakit. Kafesimiz bak, oynatmışsın. Belə olmalıydı da, belə olmalıydı, oldu. Suicid sırrısları bir söz var böyle. Özü dartmış ağrı burada.